ailələrinə ziyarətimiz davam edir. Yenə də gözü yaşlı, ürəyi fərəhli şəhid valideynlərinin görüşünə gəlmişik. Bu dəfəki verilişimizdə iki şəhidimizin ailəsinə baş çəkdik. Şəhid Mahir Mirzəyevin Biləcərdə yerləşən əmisi evində və Şulan Bayramovun Sumqayıtdakı evində olduq. Onlarla bağlı xatirələri dinlədik, doğmaları ilə həmsöhbət olduq və bir daha təəssüfləndik ki, bundan artıq əlimizdən heç nə gəlmir. Ağır itki olsa da bir az qəbul elədim, dözdüm, igid kimi inanmırdım, amma ki, özü arzulurdu. Dedə bilsən, ölüm hamə üçün var. Bir gün insan hazır olmalıyım. Bir böyük zirvədi, qismət olsa mən də olaram, nə bilirsən? Millətim sağ olsun, dövlətim sağ olsun, hökumətim sağ olsun, siz sağ olun. Bütün şahidlər Allah rəhmət eləsin. Mahir Mirzəyev, ötən dəfəki verilişimizdə bu şəhidimizin də adını çəkmişdik. Şəhid Fəxrəddin Qurbanlı ilə əmi nəvəsi olan Mahir onunla eyni vaxtda hərbi xidmətə yollanıb, eyni hərbi hissədə xidmət edib və eyni tarixdə də şəhid olub. Onlar yəni yola düşəndə, Gəncədə rastlaşanda çox sevindilər ki, nə yaxşı ki, bir-birlərinə hayan olarlar, bir yerdə oldular. Daha adam nə bilsin ki, qismət onları ikisini də bir gündə şəhid edəcək. Yəni, əmi nəvəsi idilər. O, bu, Mahir qardaşımın oğludur, Fəxrəddin əmin qızının oğludur. İkisi də bacarıqlı, yəni, bir az da adam belə mat qalır ki, elə bir seçmişdilər bunların hamısını. Mahir Gilin ailəsinin çox qəribə bir alın yazısı var. Hüseyin Cavidin nəslindəndirlər. Daha dəqiq desək, böyük ədibimizin bacısının nəvə nəticələri düşürlər. Onların nəsli 22 il əvvəl də iki şəhid verib. Şəhidlərdən birinin atası bu dərdə dözməyərək dünyasını dəyişib. Bu ildə oxşar taliyyə təkrarlandı. İki şəhid oldu. Şəhidlərdən birinin dayısı isə bu dərdə dözməyib dünyadan köçdü. Mahir, bu gənc qısa sürən ömrünə nə qədər maliyyət, uğur sıxdıra bilmişdi. Onun haqqında söhbətləri dinlədikcə, heç cür inana bilmirsən ki, bütün bu işlər 22 yaşlı bir oğlanın həyat hadisələridir. Və Mahir 90-cı il qışda, fevral ayında anadan oldu, sevincimə səbəb oldu. O vaxt elə mənim uşaqlarla oturmuşduq, sevindik çox, çay içdik, şirini yedik, qeyd elədik. Hamısı o dedi, adam mən qoyaram, mən qoyaram. Hər bir ad dedi, elə Quranı təzə oxuyurduq, namaza başlayırdı. Namaz da gözəl yoldur, həmişə o yolla gedənlərə həsəd aparırdı. Düz yoldan, işdən uzaq olurlar, düz yol. Adı seçməkdə, dedilər ki, əli gəzdirdi Quranın üstünə, hansı hərfə düşsə o adı qoyaq. M hərfinə düşdü. Biri Məhəmməd dedi, biri Musa dedi, dedim ki, adını Mahir qoyaq. Dedim, ağlına gəldi. Dedim, adı Mahir hər şeydə, adı kimi özü də həyatda hər şeydə, hər işdə Mahir olsun. Elə Mahir hamı bəyəndi, Mahir qoydu adını. Həmişə deyirdi, hər şey yaxşı olacaq. Yəni, bu adam heç vaxt işdən qorxmayıbdı. Həmişə yenilik axtarıbdı. Nəsə, elə bil ki, gedilən cığırla getmək istəməyibdi. Həmişə də bir sözü var idi, gedirdi. Hər gün belə yasa ki, elə bil ki, bugün sənin son günündür. Hər günün qədrini bil, nəsə öyrən, çalış vaxtını boş keçirmə. Özü vaxtını boş keçirmirdi, arada ola bilsin ki, 1-2 saat boş vaxtı olurdu. Nəyinəsə məşğul olurdu. Hərdən o itirdiyi vaxta görə peşman olur, dedi, heyf o vaxtından nəsə oxuyardım. Mahirin anası Gülzar xanım çox çalışsa da, özündə kameranın qarşısına keçməyə çatacaq qədər güc tapa bilmədi. Doğrusu, onun səhhətinin zəifliyini, qohumlarının təkidi ilə sakitləşdirici dərman qəbul etdiyini görüb, mən də müsahibə verməsinə razı olmadım. Bircə xahişi o oldu ki, verilişdə deyim ki, anası hələ də Mahirin ölümünə inanmır, onun yolunu gözləyir. Anası hələ də barışmır, hələ də barışmır, onun yoxluğu ilə o barışmır. O, düzdür, ölməyib Mahir, ölməzdir, şəhid də ölməzdir. Ancaq yenə də deyir ki, qolumuz, qanadımız, ümidimiz neçə ildir elə bil ki, bir ağac bəsləyirsən, bəhrəsini görməmiş getdi. Yəni, hələ ki, barışmır. Mahiri tanıyan hər kəs deyir ki, o arzuları ilə yaşayan biri idi. Arzularına xəyal kimi yox, gerçək bir plan kimi baxır və bu planı reallaşdırmaq üçün əlindən gələni əsirgəmirdi. Bu, məktəbdə oxuduğu illərdə də belə olub, sonraki vaxtlarda da. O qədər ali cənab idi, o qədər yüksək mədəniyyət sahibi idi. Hər bir sinifə girəndə, onu görməyəndə elə bilirdim ki, sinifdə heç kim yoxdur. O dərəcədə mən sevimli şagirdim idi. Məktəbdə oxuduğu müddətdə
həmişə öyrənməyə can atırdı. Hansı sahə olursa olsun, fərqi yoxdur. Texniki sahə olsun, humanitar olsun, hansı bir sahə olur olsun, öyrənməyə çalışırdı. Mahir uşaq vaxtından çox vətənpərvər uşaq olub. Həmişə deyirdi ki, döyüş olsaydı gedib döyüşərdim, torpaqlarımızı işğaldan azad eləyərdim. Həmişə döyüş timsalında olan filmlərə baxardı. Orada şəhidlər olanda deyirdi ki, kaş bu yüksək zirvə qismətimdə varsa mənə də nəsib olardı vətən uğrunda. Həmişə onun dediyi sözə elə də əhəmiyyət vermirdim, deyirdim sözdür də zarafat mənasında deyir. Amma o həqiqətən də içdən deyirdi, arzulayırdı. O deyirdi şəhidlik ən yüksək zirvədə, həmişə o sözü deyirdi, ancaq çox böyük arzuları var idi. Yəni mənə elə gəlir ki, o fəaliyyət göstərsəydi, nəsə bir ixtira edə bilərdi, nəsə bir yaradıcı, nəsə bir yenilik gətirə bilərdi bizim vətənimizə. Ancaq o bir az da yüksək zirviyə gəldi, şəhid oldu. Ali məktəbə daxil olmaq həyatının ən böyük arzusu imiş. Bunun üçün hazırlıq kurslarına belə gedir. Qısa müddətdə orada da hamının sevimlisinə çevrilir. Boş zaman keçirtməyi xoşlayan bir uşaq deyildi. Misal üçün həftənin cüt günləri dərsə gələrdi, tək günlər onun dərs günləri deyildi. Mən bir də görürəm ki, tək günlər, Mahir burada nə inirsən? Kamilə, hər günün mənim üçün çox önəmlidir, dəyərlidir mənim üçün. Bəs nəyə gəlmişsən? Əlavə dərsə gəlmişəm. Yeni bir şeylər öyrənmək istəyirəm, daha çox böyük bir şeylər öyrənmək istəyirəm, kəşf etmək istəyirəm. Deyirəm, sənə verilən dərslərini yerinə yetirsən, daha yaxşı olar. Yəni, əlavə bir şeyləri beynivi yorma yiyan. Deyir, yox Kamilə, onlardan da nəsə bir şey öyrənmək istəyirəm. Və nail oldum. Atan gitməyib, anan gitməyib, öz başına nə iş görür, öz başına görür. Balam çox ağır uşaq, bizi yandırdı, balam çox ağır uşaq. İqtisad Universitetində təhsil alır, təhsili boyunca ictimai işlərdə aktivliyi, dərslərinə ciddi münasibəti ilə seçilir. Müxtəlif təşkilatlarda təcrübələr keçir, gələcək kariyerasının ilk pillələrini zəhməti ilə qurur. İqtisada daxil oldu, ödənişli yerə düşdü, ürəyi istəsə də qapqazı seçməli, iqtisada oxudu ki, yox. Boş vaxtını istəmirdi, bir saatını da boş keçirsin. Tətil vaxtıdır, yaxud təcrübə vaxtıdır, gedib asan xidmətdə işləyirdi. Asan xidmətdə işlədi könüllərdə, orada da fəxri, oranın hörmətini qazandı. Çox işçilərdən bütün hörmətini qazanmışdı kollektivin. Könüllərdə iştirak elədi, dedim, bir ayın qalıb xidmətə gedəsən, gəz, dolan istirahat elədi, yox. Həm köməkdir, həm işlə sertifikat alım gələcəkdə işimə kömək olar. Orada da hər yerdə xoş bəyənmişlər bunu, tərifnamələr vermişlər. Gözləyirlər ki, qutalma işlə dəvət eləmək üçün fikirləri var idi. Çox yerdə bəyənirdi hamısı. Bir işə düzənmişdi. Məni dəvət elədi işinə. Dedim ki, Mahir, bu işi məsləhət görmürəm sənə. Bunda bir gəlir yoxdur. Baxmayar ki, mən yaşca ondan böyüyəm. Deyir, ağıl yaşda deyil, başladı. Mahir mənə orada bir qəşəng söz işlətdi, dedi ki, Kamilə, həyata pul üçün yaşamaq lazım deyil. İşləmək və o işdən nələrisə öyrənmək və müvəffəqiyyətə yol açmaq, yəni uğur qazanmaq. Mən dedim ki, üzürlüsən Mahir, bu iş mənlik deyil. Üstündən bir ay keçmişdi ki, yenə məndən əlaqə saxladı. Kamilə, yadında da bu işi sənə dəvət eləmişdim. Dedim, hə, nə oldu? Yəqin ki, çıxmışsan. Deyir, nə danışırsan? Mən burdan uğur qazandım. Dedim, necə elədin? Dedi, axı mən sənə dedim, mən burada hədəf qoymuşam, mən bundan uğur qazanacam. Mahir həm də dinə bağlı gənc imiş. Dərsləri, aktiv ictimai fəaliyyəti ilə yanaşı, ibadətə, müqəddəs məkanları ziyarətə də vaxt ayıra bilir. Neçə dəfələrlə olub məşəddə, yəni namaz qılırdı, gəlirdi bizə gələn kimi. Nə kömək lazımdır, nə lazımdır, hara gedim, nə alım, nə inəyim? Getməmişdən qabaq, bəlkə də valideynlər bilib, bütün müəllimlərə, ona yaxın olanlara, Məşədiyə ziyarətə gedən olub Mahir. Yəqin ki, hər kəs baxır ki, bu qələm nə üçündür, bunu bizə Məşədiyə gedəndə yazdırıb gətirmişdi. Adımı da üzərinə yazdırmışdı Mahir. Hacı Şahini çox sevirdi, deyirdi ki, mən o insana qipdə eləyirəm. Bir möcəsini də buraxmırdı. Gedirdi, gəlirdi. Hacı Şahinlə nə sözü oldu, məsləhəti oldu, Hacı Şahinlə məsləhətləşirdi, suallarına cavab tapırdı. Mahirin necə dost canlı olduğu şəhadətindən sonra bir daha təsdiqlənir. Hər gün bu evə onun dostları baş çəkir, Mahirlə bağlı xatirələrini bölüşür, valideynlərinə dəstək olduqlarını göstərirlər.
11. sınıfta tanış olmuşam Mahir'le. O gündən o mənim üçün dost yox, qardaş olub. Mənim üniversitetə daxil olmağında, hansısa düz yola gəlməyimdə Mahir'in çox böyük rolu olub. O bizə həmişə nümunə bir dost idi, qardaş idi. Bizim həftədə 3 gün dərslərimiz olurdu. Həftənin qalan o 4 günündə çalışırdı Mahir ki, bizə artıq çağırsın, nəyəsə hazırlaşdırsın, hansısa testlərdə kömək eləsin. Nümunə bir insan idi. Hazırlaşan vaxtları elə 2012-ci ildir. İmtihanıma az qalıb. Mən tez-tez yazırdı, görüşməyəndə, deməyəndə yazırdı ki, bəs ağa, balın necə oldu? Heçə bal yığa bilirsən. Mahir çox Allah adamı idi, həqiqətən. Onun, nə bilim, bir pisliyi, bir, nə bilim, kiməsə heç nəyə dəymirdi. Çox yaxşı insan idi Mahir, həqiqətən. Həm şagird yoldaşı kimi, həm çox məhəllə uşağımız idi, həm də eyni həyətə qalırdı. Çox yaxın uşaq idi. O, İqtisad Universitetində daxil olmuşdu. Məndən bir yaş böyük idi. Mənə də həvəsləndirdi İqtisad Universitetində. Qismətdən də daxil oldum İqtisad Universitetində. Daha sonra universitetdə görüşürdük tez-tez. Mənə deyirdi ki, nəsə bir problemin olsa, əlimdən gələn eləyərəm. Hansısa bir müəllim, hansısa bir dərs vəsaiti, hamısını kömək eləyərəm. Hərbi xidmətə gedəcəyi günü səbirsizliklə gözləyirdi. Axı xidmətini tamamlayandan sonra onu arzusunda olduğu ali məktəbdə magistratura pilləsi üzrə təhsil gözləyirdi. Qafqaz Universitetinə girmək onun arzusu idi. İmtihanlar verəndə balı Qafqaz Universitetinin ödənişlisinə düşdü. Dedim, Mahir arzundursa, ödənişli olsun, olsun. Əsas odur ki, çatırsan sən onu, orada oxuya bilərsən. Dedi, bibi, hər şey yaxşı olacaq, narahat olma. İnstitut qutandan sonra Qafqaz Universitetinin magistraturasına qəbul oldu. Gəldi, dedi, bibi, mən sən dedim, hər şey yaxşı olacaq. Mən sən dedim, Qafqaz Universitetində oxuyacaq. Gedim. Əskərliyimi də başa vurum, gəlib oxuyacam. Daha girmişəm. Demək olar ki, mən tələbəyəm. Oxumağım qalıbdı. Mən əsərliyə getdim, gəldim. Bir yerdə oturduq, görüşdü. Əsərliyinlə bağlı çox suallar verirdim. Dəhşət həvəsi var idi, əsərliyinlə bağlı. Başa salırdım, istərsiniz, daha da həvəsi yaranırdı. Deyir, indi sən gəldin, qismət olsun, mən gedərəm. Sağ-salama gəlib oturarıq bir yerdə. Dostlarının, qohumlarının xeyir duası ilə hərbi xidmətə yollanır. Xidmətindən həm özü, həm də valideynləri razı imiş. Əskərliyə gedirdi, gəldi kursumuza, Kamilə sağollaşıram. Dedim, hara əskərlik? Dedim, Mahir, sağ-salamat get, gəl. Mahir gedənə yaxın dediyim kimi həmişə pozitiv olub. Dedi ki, inşallah şəhid olaram. O sözü deməyi mənə həqiqətən qıcıq elədi ki, bu nə deməkdir, istər-istəməz çox pis toxundu. Amma gülərəkdən deyirdi. Məzuniyyətə gələn Mahir görünüşü ilə bütün tanışlarını yaxşı mənada təəccübləndirir. Hamı deyir ki, xidmət ona müsbət təsir göstərib. Məzuniyyətdən biraz qeyd gəldi. Mənim ad günümə gəlib çıxmış. Həqiqətən də mənim üçün böyük bir sürpriz oldu onun gəlməyi. Bəs Mahirə baxdım ki, Mahir kökəlmişdi, üzündə nur var idi. Dedim, Mahir, sən doğrudan da 6 aya yekəlmişsən. Dedi, əskərlik həyatı belə olur da. Gəldi, gördü, nənə xəstə idi. Dedim, Mahir, sən dedi, nənə 3 ay gözdə gələcəm. Dedim, gəl, mən nə eləyəsin? Dedi, görərsən, nə eləyəcəm? Tanışdı, oturdu, əmsinlə gəldi, getdi. Razı şükür elədi, nənə torpaq belə, əskərlik belə, yaxşıdır. Mahir özünü müqayət olar, bax, sən üç evin bir uşağısan. Əmiyə, bibiyə, atıya bir oğulsan. Üç evin bir oğluydu. Nənə dedi, torpaq yolundan nə deysən olar. Narahat olmayın, hər şey yaxşı olar. Məzuniyyətə gələndə deyirdilər ki, Mahir gələcək, gələcək. Biz gözləyirdik ki, 2-3 gündən sonra gələcək. Mən gəldim işdən. Xədicə qardaşım qızı qapını açdı. Güldü. Deyirəm, niyə gülürsən? O beş alanda həmişə elə gülürdü. Heç nə demir, gülür, gülür. Dedim, yenə deyəsən beş almışsan, indi məni intizarda qoymaq istəyirsən. Gəlirəm, baxıram qəribədirlər. Hamı sakit deyanır, həmişəki kimi deyil də. Gəldim, elə sumkamı qoydum. Stolun üstünə, kreslonun üstünə qoyanda bir də gördüm, içəri otaqda Mahir girdi içəri. Həmişə, bax, belə sürprizlərlə o bizi təəccübləndirirdi. O 6 ay müddətində həm böyümə
görmüştüm. Hem enli kürek olmuştu. Düzdü, hündür boy olan idi. Ancak arıq idi. Dedim, sen orada əskərlikdə, sanatoriyadasın, yoksa əskərlikdəsən. Deyir, əskərlik əsirdir sanatoriyada. Vətəni adam orada daha çox sevir. Bu yaxınlarda məzuniyyətə gəlmişdi əskərlikdən. Yolda elə məktəbin yaxınlığına çatanda birdən üzbəyüz gördüm uzaqdan bir dənə əskər paltarlı kimsə gəlir. Yaxınlaşanda yerişindən bunu oxşatmışdım. Çatanda gördüm Mahir'di. Ay Mahir, nə yaxşı böyümüsən, maşallah dedim, kökəlmüsən, belə yaxşılaşmışsan. Dedi ki, hə müəllimə, əskərlik çox yaxşıdır, yaxşı keçir. Az qalıb inşallah bu yaxınlarda gələcəm. Mən qucaqladım, müftüm onu. Dedi, gəlmişdim sizlə görüşməyə. Biraz mənim üçün çətin olsa da, amma heç olmasa axırıncı vaxtda mən onu gördüm, görüşdüm onunla. Sevindim ki, belə bir şagird böyütmüşük, belə bir məktəbimizin belə bir yetirməsi olub. Məzuniyyətdən son günündə gəldi hamımızla görüşəndə, qucaqlaşdı hamımızla. Qucaqladı, getdi, qapıdan təzədən qayıtdı, ikinci dəfə qucaqladı bizi. Mamanın boynunu qucaqladı. Dedi, mama ağlama, əskər anasısan, mənimlə həmişə fəxr edin. Dedi, nənə, qismət olsa, Xədicənin yaşında gələcək. Xədicənin yaşı, nəvəmin yaşı 5 idi, o ad səs gəlirdi. Əmsarvadı boynu qucaqladı, görüşdü, yindi, bləkəmar yindi, bir də qayıtdı. Dedi, mahir, niyə qayıtdı? Deyir, gəldim, tapşırıq verəm ki, mən gələndə nə hazırlayasınız? Bir şeylər də hazırlayar, pişirər, gəlin bacım. Mən öyə poyədən düşüb, şamalı gələcəm Xərcəyin yaş. Dedim, 32 kimi gizdin gələsən, həlbət gəldi hamısın. Dedi, yox, gələndə biləsin, da bıraxdılar, gəlirəm. Qismət olsa. Şəhidlik xəbəri bu ailəyə də ayaq açır. Özü ilə bərabər qürur, fəxarət hissi gətirmiş bu xəbər ailəni sarsıdır. 4-5-dən Fəxrəddinin dayısı, əmim oğlu, mənə zəng elədi ki, Mahirdən nə xəbər var? Dedim, mən də Sabirdən, atasından soruşdum. Dedi ki, salamatlıqdır, bir şey yoxdur. Sonra ikinci dəfə də soruşanda nəsə mən özüm narahat oldum. Müdafiə Nazirliyində qaynar xəttdə əlaqə nömrələri var idi. Zəng elədim, onun yoxluğu heç ağımıza gəlirdi. Sonra fikirləşdim ki, bəlkə yaralı olar. Oradan baxdılar, gözlədim, dedilər, yox, yaralıların içində yoxdur. Sonra dedim, salamatlıqdır yəqin ki. Sonra altısında onların atası getmişdi Tərtərə. Onlar dedi ki, nəsə heç kim heç bir xəbər demir. Atası Mahir'in atası xəstədir, əməliyyat olunub. Bizim Tərtərə getmək, yəni ki, atasının getmək iqtidarında deyildi. Getdim Müdafiə Nazirliyinə 8-imdə. Yəni, özüm də inanmırdım, dedim, onsuz da elə belə gedirəm də. Getdim, soruşdum, dedilər ki, siyahda at var. Sonra gəldim, yəni oradan balkonik idi, soruşdum ki, yəni sağ olan olarmı orada, neşə deməli. Gəldim, evdə heç nə deyə bilmirəm. Dedilər, nə oldu, dedim, telefon veriblər, deyiblər, əlaqə saxlayın, deyəcəyik. Əlaqə saxladım, hərdəsə 6-da, 7-də dedir ki, valideynlər indi gedib evlərinə məlumat veriləcək. Yəni, konkret mənə demədilər ki, nədir. Ancaq elə dedilər ki, yəni, məlum idi ki, nədir. Yenə də mən tutuldum, qaldım, bunlara heç nə deyə bilmirəm. Ta ki, hökumət nümayəndələri gəlib xəbər verənə qədər. Axşam saat 9-un yarısında xəbər verdilər. Ürək qan ağlasa da bir tərəfdən qürur duyuram. Dostlar, qohumlar, tanışlar, bəli ağır itkidir. Amma ki, bilirsiniz, elbə ki, bir partlayış oldu. Baxıram, bir əlim, qolum yoxdur. Bülbüsü tərəfə də baxıram ki, düşmən olcu yarısı məhv olub, yarısı qaçıb torpaqları azad edir.
göz yaşları axır. Mən bu hiss edəmirəm, bilmirəm bu ağrının göz yaşıdır, yoxsa azad olan torpağın, düşmənin qaçdığı, məhvolun düşmənin gedən sevincimin göz yaşıdır. Mahirin dəfni bu ailənin ən ağır günü olsa da, bu mərasimdə iştirak edənlər izdiham ailənin ürəyinə az da olsa su səpir. Sağ olsun, qohum, dost, qardaş, onların dəstəyi, belə gələn gündən rəhbərlərimizin Nərman rayonudur, Binəqədi rayonudur, bütün rəhbər işçilər, icra hakimləri yanımızda olub, dəstək verib, təsəlli verib. Bəli, ağrılar biraz ağrı azalsa da, ancaq bu itki baxıram, qolum yox. Xoşladığı adam Hacı Şahin idi. Yəni, o da Allah, yəni onu həqiqətən istəyirdi, onun fikirlərini. O həmişə deyirlər ki, fikri xoş niyyətə yönətmək lazımdır. Onun o fikirləri, dedikləri Mahirdə vətənpərvərlik ruhunu daha da yüksəldirdi ki, vətəndir, anadır, ana vətən ona görə deyirlər. Yəni, Allahdan elə oldu ki, Hacı Şahin də gəlib onun dəfn mərasimində iştirak elədi təsadüfən. Sonradan bildi ki, bu Mahirin dəfnidir. Yəni, elə bir ürəyi o qədər düz idi ki, bu uşağın. Ürəyindən nə keçir, Allah elə bir nəsib elədi. Dövlət başçımızı unutmadı, medalla təltif olundu. O da bir dəstəkdir, fəxr edin ki, oğlumuz vətən yolunda gedir. Məktəbdə onun haqqında bir tədbir keçirdik. Tədbirdə demək olar ki, bütün məktəbin birinci sinif şagirdindən tutmuş 11-ci sinifinə, hətta xadiməsindən tutmuş bütün hər bir işçiləri onun şəkilini yaxasına taxmışdı. O qədər qürurla gəzdirirlər o şəkili ki. Mən balaca nəvələrim okuyur məktəbdə, indi də öz siniflərində, ibtidai sinifdə, 1-ci və 3-cü sinifdə. İndi də o şəkili məndən aldılar ki, biz öz sinifimizdə onu saxlayacaq, məktəbimizi qutarana qədər o sinifimizdə olsun. Biz görmüşdük ki, uşaqları valideynlərilə, böyüklərlə sayarlar. Amma elə qismət oldu ki, bunlar ölümləri ilə də, şəhidləri ilə də valideynlərinə, böyüklərinə, müəllimlərinə, nəsillərinə şərəf gətirdilər. Sabir bəy olduqca qürurludur, elə bütün şəhid valideynləri kimi. Deyir ki, xalqın ailəmizə münasibəti mənim özümə gəlməyim üçün yetərli oldu. Vətən sağ olsun. Təki, kasıbın nəyi var? Bir dövlətdir, vətəndir, ailədir, qeyrətdir. Bilirsiniz, vətən arxayın, azad, müstəqil olmayanda düzgün, sərbəst ailədən danışmaq olmaz. Ailədə düzgünlük, azadlıq, sərbəstlik, xoşbəxtlik olmasa, qeyrətdən danışmağa dəyməz. Bu üçü bir həmrəlikdir. Şulan Bayramov, 20 yaşlı şəhidimiz. Ötən verilişlərin birində daha dəqiq, Sumqayıtdan olan şəhid Əbdülməcid Axundov haqqında veriliş hazırlayarkən bu şəhərdə yerləşən şəhidlər xiyabanında Şulanın məzarı başında qəribə bir olayla qarşılaşmışdı. Belə ki, məzar başında gözləri ağlamaqdan qızarmış xanımı görcək, onu Şulanın qohumlarından zənn edib söhbətə başlamışdı. Məlum olmuşdu ki, həmin xanım Şulanı həyatda heç vaxt görməyib, heç bir tanışlığı da olmayıb. Sadəcə Şulanın şəhadətindən sonra onun haqqında oxuyub və özü üçün onu qəhrəmana çevirib. Xanım həftədə bir dəfə Bakıdan Sumqayıta məhz Şulanın məzarını ziyarət üçün gəldiyini də söylədi. Bu əhvalatı Şulanın ailəsində də danışdım. Elə ailə də təsdiqlədi ki, Şulanı görmədən, tanımadan sevənlərin sayı həqiqətən də çoxdur. Azərbaycan xalqına çox razıyıq. Niyə? Bizim şəhidlərimizə çox böyük belə hörmət bəsləyirlər. Yəni, prezidentimizin arxasında durmalıyıq. O bizim millətimizə dayaq, köməkdir. Biz də ona dayaq, kömək olmaq. Çünki, valla, adici ölüləri, rəhmətə gedənlərimiz var da. Adici ölülərin də öz hörməti var. Amma bu şəhidlərimizin, nə bilim, Azərbaycan xalqına çox böyük hörmət var. Mən bu izdihamı gördüm. Dedim, bu yolda, bu torpağın yolunda balalarımız gedib, bu qanları halal olsun torpağımıza. Şulanın ailəsi əslən qərbi Azərbaycanlandır. Bu ailə üçün vətən, doğma torpaq anlayışı təkcə Azərbaycanın dövlət sərhədləri ilə məhdudlaşmır. Onlar həm də 28 ildir ki, üzünü görmədikləri torpaqların həsrəti ilə də yaşayırlar. Qərbi Azərbaycandan gəldik, biz oradan qaçan kimi gəldik də. Yəni, öz xalqımızın içində, yəni biz Azərbaycanın söhbətimizin, yeni gəldik Azərbaycanın xalqının içində yaşadıq öz torpağımızdan. Burada bizim torpaq, orada bizim torpaq olur. O Qərbi Azərbaycan dediyimiz gibi bizim torpaq olur. Zəngəzur malı bizim olur, bizim olur. Yəni, bax, həmişə bax, belə-belə şeylərlə, o vaxtı, Sovet vaxtında verildi filan o Zəngəzur mahalı verildi. Rusqayanda, Ermənistanda nəyisə yaratdılar, İravan, xanlıqlar, zadlar orada, yəni belə. Yenə də biz həmişə
ürəyimiz orayla. Ora da bizim torpaq. Nə üçün Qaraba? Oralar da bizimdir. Yəni yenə deyirəm, bu günkü gündə mən hazıram. Bax bu günkü gündə mən özüm hazıram ki, elə bizə kəlmədəsinə ki gəl. Nə olsun ki mənim 50 yaşım, 54 yaşım var. Mən özümü başqa cür mən cavandan da cavan hiss edirəm özümü. Hazıram da. Öz hərbidən də başım çıxır da. 20 yaşlı Şulan bu qısa ömründə elə bir sevgi, hörmət qazanıb ki, təkcə ailəsində yox, bütün yaxın ətrafda onu doğma oğul, qardaş kimi sevirlərmiş. Yoldaşlıq edir mən atalarım. Yenə deyirəm mən oğul kimi yox, bir vətəndaşım deyirəm. O uşaq namuslu qeyrətli uşaqdır. Böyüksü yer tanıyan uşaqdır. Yəni mən oğul kimi deyirəm, adi bir vətəndaşım deyirəm bu mən. Uşaqdır. Çox sevgiyyətli uşaqdır. Bir gənc idi, mən çox ağlırdı. Qonşular burada həyətdə, vallahi indi biz özümüz çolmaqla deyirik. Həyətdə indi qonşulardan soruşsan, görəsin ki, necə övlad olub. Elə belə övlad olub. İndi var, düz hamı övladı təriflidir. Heç kim övladına demir belə. O, siz deyən kimi, hamısı seçmə övladlar getdi bu səhər şəhər. Seçmə övladlarımız olub, hamısı. Bir dənə adam həyətdə əlində sumka yuxarı çıxa bilmirdi, şuman tez alıb çıxardı. Bir adam zibil atmağa gedə bilmirdi. Atası deyilədi, qardaşı deyilədi, atası da, anası da. Bu ailə elə bir bana kökündən elə insanlara qulluq eləməyə yararlı. Qoca zaman bir işin əlində tutsa, tez anasına kömək eləmədi, atasına kömək. Uşaq da belə böyüdü. Yağın orada dedi ki, kömək eləmədi. Qeyrədi uşaq idi, seçilirdi uşaqlardan, fərqlənirdi uşaqlardan. Sən desən, o uşaq yaşıydı, daha nə yaşıydı ona, amma uşaq ağlı döyüldü, böyük ağlı var idi, böyük yürəyi var idi. O qeyrədi, mərd uşaq idi. Danışanda bizim danışıqlarımıza o əhəmiyyət vermir, necə əhəmiyyət vermirdi. Deyəndə ki, şuan belə bu işləri eləmə, o işləri eləmə, deyirdi bir bölüm, mənim ağlım yerindədir. Ailədə iki oğlun ilki Müşulan, kiçik qardaşı Turan isə hazırda hərbi xidmətdədir. Anasıdır, atası çox əziyyət çəkirlər, baxmadı, əziyyət, övladdır, iki övladı var. Bir yenə hərbi hissədə, hərbi xidmətdədir, ikinci övladı. O birinci övladı idi. İkinci övladı hərbi xidmətdədir yenə elə. O, qardaşı şəhid olandı elə, o da cəbhə bölgəsində idi, Füzulidə idi o da. İki qardaşdılar. İnanırsınız, Allah hamd olsun, biz düzdür, ikisi də övladımız olub. Şulan ama tamam başqa cür övlad olub bizim üçün. Ağıllı, çamalı, qardaşın dalında arxa kömək idi. Çox, yaşının balaca olmağına baxmayaraq, çox belə saqqal kimi məsləh keçirdi. Şulan gelin ailəsində qonşu nənə deyə çağrılan Sədayə xanım bu adın mənasında açıqladı. Sən demə, Şulan körpə olarkən meyil saldığı nənəsi dünyasını dəyişir. Onun vəfatından sonra Sədayə xanım bu boşluğu doldurur və uşaqların qonşu nənəsinə çevrilir. Bu ailənin uşağı ilə Şulan kimi olmalı idi qızım. Çünki onun ata-anası o qədər abırlı, o qədər tərbiyəli övladlar olub. Atanalarına, qaynatıya, qaynatıya gəlin, necə baxıb bir Allah bilir, bu borçlar bilir. İndi bu uşağın ölümü şəhidi, onlar biraz çaşdırdı. Onlar hələ bir böyük kiçik yanda balam sözü demir, bucağına bayram uşağı almışdı. Yalnız uşaq ölmemişdi, indi biraz çaşdılar arada. Dərd onları çaşdırdı. Şulan orta məktəbi bitirdikdən sonra Dəniz Balıq Sənayesi Kollecinə daxil olur. Hərbi xidmətə yollanmaq yaşı çatdığından təhsilini yarımçıq buraxmalı olur. Dedik, qutarsın, məktəbəcəz dedi, yox, məni çağırıblar, mən getməliyim. Gələrəm, təhsilimi davam elətdirərəm. Bax, belə bir uşaq idi o uşaq. Mən başqa uşaq idi, mən yalanlayamərəm. Qardaşım oğlu da tərifləmirəm. Yox, uşağın qanı canı var. O uşaqlardan bizdə də var, başqasında var. Mən elə uşaq, nə bilim, öz ailə nəslimizdə onu gördüm. Mən o cür gördüm, bir damcı uşağa mən o cür cəsarət edim, ürəkli olmağa həqiqətən deyirəm. Burada heç nə gizlin ola bilməz, nə görürəmsə, nə görmüşəmsə onu deyirəm mən. Ata və ənisinin birinci Qarabağ döyüşlərində köçdüyü yol həmişə Şulan üçün bir örnəkmiş. O da böyükləri kimi qaynar nöqtələrdə xidmət keçmək, öz hünərini göstərmək istəyirmiş. O əskeri gedən günü biz sinif yoldaşları arasında qonaqlıq elədi belə. Belə bir
ki, uşaq özü çalanırdı, onu oraya bir, belə bir çox ürəklə getdi də. Orada mənim qonşumun oğlu da, orada ondan qabaq getmişdi. Yəni, orada əsgərin davam elətdirirdi. Bir gün soruşdum ki, oğlanın Tamirla, şuan necə uşaqdır? Mən bibiyəm də, maraqlanıram, dostdan tanışdan ki, görüm, şuana nə deyirlər, nə qiymət verirlər. Şuan necə 20 gün döyüldü, getmişdi. O da mənə bibi deyirdi, dedi bibi, mən orada çox uşaqlar var, hamısından qabaq getmişəm, amma şuan seçilir uşaqların içində. Şuan nə çəkilmir, nə qorxmur, sözünü yerdən bir uşaqdır. Gəldim, qardaşıma, yoldaşına dedim ki, bəs mən uşaq barədə, yəni uşaq idi, uşaq yəni gedibdə da böyüməyib, yəni bir məktəb hələ qutarmamışdı, 18 yaşına deməkdir, hələ indi-indi pöhrələnirdi. Dedim, çox arxeyin olun, o uşaqdan mən sizə belə bir xəbər gətirmişəm, heç o uşaq barədə nigaran olmayın. Pisəqəsi oldu, məni qoymadı, gedəm onun yanına. Ayşılan, ana qurban, nə olar, gəlin, dedim, amma Allah, gəlsən, çölə belə çıxmayacam, gəlmə, mən istəmirəm ki, sən ora gələsən də, məni qoymadı, gedəm. Qardaşım, yoldaşım getdilər də bir səhəsə. Məzuniyyətcə, 10 günlük məzə, 10 aydı balamı görmürdü, 10 aydı. Çünki o məni ora qoymurdu getməyə, özü də gəlmirdi də. Kəndə getdi özü, Murad'a özü könüllü getdi, Murad da bir özü. Zarafat elədim, dedəyəm, soğuk elədi, dedim, Murad dedi orada qulluq elədi, mən də zarafat elədim, orada getdi qulluq elədi. Məzuniyyətə xəbərsiz sürpriz olaraq gəlib. Qardaşının son zəng günü evlərində iki qat bayram olur. Keçən il may ayında qardaşımın son zəngi idi, məktəbi qutarırdı, gəldi son zəngə. Heç bizə də xəbər eləməyib ki, mən gəlirəm. Bir də evdə oturmuşdum, gördüm qapı döyüldü. Babası da xəstə idi, yatırdı. Gördüm qapı döyüldü, açdım gördüm şulam. Necə özüm qışqırdımsa, qonşu səsimə gəldi. Anam qurban ay şulam. Hərbi xidmətdən gələcəyi günü də sürpriz kimi düşünürmüş Şulan. Aprel ayının 1-i atasının ad günündə xidməti də yekunlaşırmış. Atasını hədiyyə olaraq evə dönmək istəyirmiş. Amma aprelin 1-i atasının ad günü idi, dedim, amma sürpriz eləyəcəm. Atama deməm, mən gəlməyimi, amma ayın 1-i gələcəm, amma mən biletlərimizi yığıblar, aşağıya düşüb peçat alıb gələcəm. Əmir də çıxı çıxmışdı, ayın 1-i zəng elədi, ad günü təbriş elədi, dedi, gələ bilmə. Gələmədim, haçan olsa gələcəm də mən də gedəcəm, mən də başa düşmədim, nə deyir ki, gedəcəm, hara gedəcəm. Nə dedim, hara gedirsən, qayt, dedi, hərbiçi olmamsa, ma dedi, ata, dedi, belə şeylə bilərsən, axı sən dövbə, ata bala kimi yox, yoldaşlıq çox elədi onunla. Ora gedəndə indi komandirlərin dediyinə görə də, elə uşağın özü könüllü olaraq orada birinci gedən heyətdən, elə birinci könüllü olaraq, qoşulub gedə və o komandirlərin dediyinə görə. Orada 4 nəfər olublar orada. Bir mayor olub, iki əsgər olub, bir də kapitan olubdur. Orada olmamışız, görünür, bu komandirə danışır, deyir, biz saxlaya bilmədik. Bu atışıb da, çox atışıb da. Birinci çasından bırakırlar, ikisinin böyründən bırakırlar. Bunu istəyiblər ki, yaralı-yaralı götürərlər, götürər, bu qatdanı götürüblər. Bu da elə yaralı-yaralı qatdanın dalınca gedib. Ayın 6-ci vurulmuşdu, şəhid olmuşdu. İndi orada, yenə deyirəm, indi hamısı, şəhidlərin hamısına Allah gəni-gəni rəhmət eləsin. Şəhidlər hamımızın şəhididir. Bizimki də Azərbaycan xalqın şəhididir, olmalı idi. Xəbərsiz günlər evdəkilərin, xüsusilə anasının vəziyyətini gərginləşdirir. Hər iki oğlu hərbi xidmətdə olan ananın dilindən dualar əskik olmur. Gözlədi, ayın biri gəlmədi, özümə yer tapa bilmirəm, ortağa qaçıram, bu otağa heç xəbərim də yoxdur ki, belə hadisələr var da. Eşitdim ki, bu cür hadisə var, dəli oldum, telefon əlaqə saxlaya bilmirdi, narahat oldum. Qardaşım dedi ki, sən burada çox qalmışsan, havalanmışsan, tək qalma, dur gedək, məni götürdü, apardı. Qara xəbəri alan qonşular qəfil olmasın deyə bu xəbəri Şulan döyüşdə yaralanıb şəklində ailəyə çatdırırlar. Amma gələn bayraq örtüklü tabut ən kiçik ümidlərin də üzərindən xət çəkir. 6-sı axşam üstü idi, bizə 9-a işləmiş, zəh gəldi qonşu, açdım telefonu. Elə bildim Şulan gəlib, açarı qonşuya verdim, getdim ki, bir də Şulan bizə sürpriz eləyər, amma ona demişdi ki,
diye de gelmeyi dedim. Birden şu an bize sürpriz eliyer. Hayale kurban olun. Açarsız da kalsın. Babam gelir verersin. Biz gelerek. Beni koymurlar ki sen çok ağlıyorsan ben yapardı kardeşim. Ciddi. Dedim zeh gelende dedim. Hayale şu an gelir dedi. Şu an ben haberiz var. Ay Türkan'a şu an yaralandım. Onunla hayatım söndü. Dedim ben şu böyle böyle uşak yaralandı. Kardeşim evindeydim, öbürü kardeşim evindeydim. Daha yaralanıp da komşu dedi. Aydın ki yaralanıp hospitala geçsin dedi. Hastahanım geçsin geldi. Gördük kapımız açık ve evlerimiz doludu adamla. Ben nece kışkırdım. Gözüme diye onu bilmiyorum da sonra ne oldu. Seher saat 9'da kara tabut bayrak bükülü babam getirdiler. Allah hamının balasını saklasın. Biz seçeni hiçbir ana çekmesin. Allah bütün əsgərlərimizi korusun. Allah hiçbir anıya baladağı göstermesin. Bir akşam edeyim. Bir de gördüm zəh gəldi. Telefonu götürdüm, cavab vermədim. İkinci sənəm zəngi cavab verdim. Bir de gördüm, deyir ki, bir uşaq, nümrəni tanımadım. Bir de babam gələ gəlirsin. Biz de yaxşı görürdüm. Mən bilmədim gecənin bu vaxtında o mənim niyə bu sözdür. Dedim, nəyə gəlirəm? Çünki yaxşı xəbər olsaydı dəyərdi, bəs şuna salamat gəlirdim. Dedi, bibi, bə qardaşı, balası şahid olub deyə, özüm xəstəyəm. Necə qışqırdım bilmədim. Evdə oğlan, oğlum da qızım da indirdilər. Qızımın başı söndü. Bala itirmiş. Bu tərəfdən qardaş balası itirdim burdan. Öz evlərinin başı söndü. Qədər sözlə baxa bilmirəm mən. Bilmirəm, elə bilirəm mən qocaydım, mən ölməliydim. Yıl çabanlar öldürürsün. Dəfn mərasimi izdihamlı keçir. Şulanı tanıyan, tanımayan hər kəs bu gidi son mənzilə yola salmağa gəlir. Hələ o şəhid gəlməmişdim, bizim çox şəhid hələ gəlməmişdim. Bütün cavanlar, Sumqayıtın cavanları, bütün hamısı həyat istəyirdi, Allahımıza and olsun. Gecə səhərə qədər yatırıb bu Sumqayıt xalqı, Azərbaycan xalqı gəldi. Bu gözyaş tək bizlər üçün deyil, bütün evlərdə oldu. Biz ağladıq, millətimiz qalmadı, bütün millət bizim dərdimizə şərik oldu. Mən çox fəxr elədim, mən başımı qaldırıb yuxarı, o bir tərəf bu tərəf baxanda mən milləti görəndə dedim, ay Allah, Azərbaycanın torpağının qarşına mən qurban olum. O ki, eləncə, o izdihamla ki, bizim o uşağı eləncə dəfin elədilər, elələ biz Azərbaycan xalqından çox minnətdarıq, Azərbaycan çox minnətdarıq, bizim fark qeyrətli xalqıymış. Bir də sobut elədi, bizim o şəhidlərimiz çox qeyrətlidir, hamısı qeyrətli olan üçün. Onlar vətən yolunda getdilər, öz canlarını qoydular bizim üçün. Bak, bizim bugünkü gün burada oturmağımızın səbəbi həmin o şəhidlərdir. Onların yeri ucalıqdan da ucadır. Onlara rəhmət demək de olmaz, onlara eşq olsun deyərlər. Çünki onlar həmişə ucadır, daim ucadır olmalıdırlar onlar. Çox yandırır bizi Allah, gözünü yer tutaba bilmirəm, evdə otura bilmirəm. Çünki qardaşı da əsgərdir, evdə yoldaşımla mənim tək qalmışıq. Allah hamıdan razı olsun, bizi tək qoymalar, qohumlardan çox razı, qonşulardan razıyıq. Bizi heç vaxt tək qoymalar, ama balanın yeri başqa şeydir, balamın qurban olun, mən onun həvəzlə gözləyirdim. onu çox həvəzlə gözləyirdim. Bugün də Şulanın məzarına müxtəlif məktublar, şiirlər, tər qələtlilər qoyulur. Bir məktub mənim diqqətimi xüsusilə çəkdi. Əsgər sevgilisinin yolunu gözləyən xanım məktubunda belə bir cümlə yazıb. Qarabağ savaşı sevgiləri sınağa çəkən savaşdır. Bəli, vətən sevgisi sınağından Şulan da, burada uyan digər şəhidlər də üzüaq çıxıb. Həm şəhidlər balam deyik. Vallahi oraya gedirəm, o şəhidlər xiyamam. Yələ bilirəm, elə şəhidə kisiriyyət üzülüb mənim. Orada delə düzülüb mənim. Bu şəhid Azərbaycan xalqının şəhidi, tək bizim döyü. Ona görə də biz heç kimdən narazı da döyürük. Biz yenə də deyirəm, mən bir əmi kimi fəxr eləyirəm ki, qardaşım oğlu bizim başımızı uzaq tutdu. Biz həmişə fəxr eləmirik o ilə ki, belə canın qoydu, vətən yolunda, torpaq yolunda, xalq yolunda o cavan canın qoydu. Biz onu ilə fəxr eləyirik. Fəxr eləməliyik. Çünki o qəhrəmanlısını ələ görür, belə-belə yox. O döyüşü ələ görür. Şulanın dostları demək olar ki, məni heç tək qoymur. Sinin yoldaşları bizi heç tək qoymur.
Uşaqlar bilmirlər ki, çölümü, xala qurban olum, zibilim var aparata, xala qurban olum nəsə lazımdır. Yox, biz deyim, Allah onlara kömək olsun, bizi heç tək qoymurlar. Allah haqqı, hər gün gəlirlər, gedirlər onun məzarının üstündə. Çox, yox, onlar, mən onlarla, onlara baxıram, elə biraz da təsəllü alıram ki, babamın görünə qədər hörməti olub ki, bu uşaqlar bizi tək qoymur. Bu ailədəki vətənpərvər ruh sözün əsl mənasında insanın tüklərini biz-bizədir. Bu evdə hər kəs döyüşə getmək istəyir, torpaqlarımızı geri qaytarmaq, Şulanın qisasını almaq üçün. Azərbaycan xalqının varlığı üçün, Azərbaycan torpağının bütövlüyü uğrunda bu şəhid olub. Biz onu hamımız fəxr edirik onu ilə, çünki bizim başımızda tutub. Həm atamızın adını qoymuşuq ona, onu ilə fəxr edirik ki, atamızın adını doğruldub. Yəni biz... Nəinkin indiki bu Sovet dönəmində, müstəqillik dövrünə biz elə qabaqda 41-45-də də əmlərimiz də şəhid olub, gedib müharibəyə gəlməyiblər, veteranımız olub, babamız da Sovet dönəmində repressiyana qurban olub. Bu elə bir növü bizim elə alın yazımız olub, bir növü bizim alın yazımız olub. Bugünkü gündə də elə Şulan da bunu təsdiqlər ki, bəli, biz elə həmişə biz öz xalqımızın varlığı üçün ölüm canımıza keçməyə hazırıq. Mənim də övladım hərbiçidir. Mən onu ilə təxir edəm ki, o da hərbiçidir. Bugünkü gündən şəxsən mən, bugünkü gündə torpaq üstündə gedib ölməyə hazıram mən. Mən onun əmsi kimi. Sonda Şulanın xalası nəvəsi, ikinci sinif şagirdi Ayfər Bayram bəyə həsr olunmuş şeir demək istədiyini söylədi. Ona bu şəraiti yaradıb verilişimizə nöqtə qoymağı da bu balacanın ixtiyarına bıraxdıq. El yığılsa, çəkə bilməz dərdini. Çay solmamış, balan gedibdi, dəyib sinəsindən düşmən gülləsi, dağ kimi yıxılmaz, qalan gedibdir. Bilirəm gözünün yaşı ağlayır, yanır ürəyinin başı ağlayır, ağ düğünün torpağı daşı ağlayır, elin qisasını alan gedibdir. Ucalıb şəhidlik zirvəsini seçən, ölüyün ölməzlik şərbətini içən, xalqının qəlbinə əbədi köçən, yağını qorxuya salan gedibdir. Dərdi ürəyinə bağlama bayram, yandırıb sinəni dağlama bayram, başını uca tut, ağlama bayram, cənnətə, behiştə, Şulan gedibdir.